Çok pis. Çok pis. Hangi sahalarda misafir bahalaşma istiyorsunuz? Bütün sahalarda. İstir erzak, istir yanacak, istir ne bileyim indi. Yakin ki bugün sabah gazın da giymesi kalkar. Ondan sonra onlar ela. Sizin aldığınız ne vacib uygundur mu kıymetlerin? Qətiyyən. Uyğunluğu yoxdur. Yəni, belə deyək də, mən 200 maaş, 250 maaş maaş alıramsa, tək bir dənə maskaya görə 100 maaş cərimə veririm. Əlbəttə, cümmə uyğundadır, hər şey, heç nə uyğundur. Nəsər ola bilər ki, məsələn, bu gün bayramdır, heç yer, heç nə ala bilmir. Qalqozun qiyməti falan qədər, şeyin qiyməti, ağzı hil nədir, hilin qiyməti falan qədərdir. Onu neynəmək olar ki? Bu her şey, her şey bakılır. Qani etmiyor, ona göre aldığımız pensiya özümüz özümüz ödəməz. Ya baxa, hamısı baxa, un baxa, çörəkdir ki, bir balaca çörəkdir, uşağın qabağına, uşağın çörəkdir, balaca çörəkdir, onda uşaq doyur. Gələ 10 dənə çörək alasan ki, 5 baş ailə doransın. İmkan yoxdur doranmağa. Aldığınız məvacibə uyğun deyil de yani? Aldığı yox, uyğun deyil. Ona göre ki, bizə bir nəcək şey artırmam lazım deyil dedim. Qabaq kimi nətər olsa qabaq kimi yaxşıdır. Qabaq nətər ucuzuyla öyrənəcək. Hamısı bahadır. Nətər elə, əziz gün gəlir, hamısı baha-baha, nə pişirək, nə yeyək, nə oturaq. Misal üçün nə bahadır? Yağdır, ondan sonra undur, çörəkdir, qətdir, bahalaşıb. Çaydır, yenə qiymətdə hamısı bahalaşır. Nə xeyir oldu pensiya artmağının? Ümumiyyətlə, mağazada olan qiymətlər sizi qan edir mi? Yox, eləmir. Eləmir. Eləmir də nə? Bahadır. Pensiya alırıq da, biz pensiyası yox. Bu yandan pensiya artır da güya. O yandan qiymətlər bahalaşır. Bu heç bir fayda vermir axı bir. Bəzi şeylər elə köhnə qiymətə qalır. Bəzi şeylər görürsən ki, bahalaşır da. Qətdir, pəsoqdir, belə şeylər. Gündəlik tələbat malları əsas bahalaşır. Razı deyirəm. Axır vaxtlar çox sürətlə qiymətlər qalxıb. Yəni bu da əhalidə çox narazılığa səbəb olur. Yəni süni qiymətlər qaldırılmasıdır yəni. Yağdır qalxıb, nə bilim mən. Çox ümumiyyətlə bütün məhsullar, yəni mağazana girsən əvvəlki qiymətlərdən hardasa 10-15% artım var. Yəni nəzarət olsa yaxşı olar. Nəzarət olsa belə hər kəs istədiyi kimi bahalaşdıra bilməz. Ona görə və nəzarət eləməzdilər. Ücret zəifçilik gedir. Məsələn, keçən ay bazarlığı 60-70 manat isə indi olur 90 manat, 100 manat, 30 manat, 20 manat, 40 manat ücret bağlaşma gedir. Görürsən ki, bağına məcbursan da. Hər şey bağlıdır. Bayram qabağı da heç nə. Cəmaat iş yox, güc yox. İşləmirik. 2013-cü ildən Rusiyadan gəlmişəm. Cəmi 2 aylıq işə götürüblər burada məşğulluq. O da 190 manat mənə düşmədiyinə görə. Sakitcə götürüblər və 2 ay da tamam olandan sonra deyib ki, sabah işə gəlməzsin. Niyə görə? Biz 2 aylıq götürürdük işə. Qalmışıq işsiz güçsüz. Çətindir vəziyyət. Və siqaretə də ki qaldı, yaxşı ki siqaret çəkmirəm. 2001-ci ildən siqaret atmışam. Və belə də bahasılıqdır. İşləməyən adamın vəziyyəti nətər olasız bilər. İnsanların ölümünə bunlar hökm çıxardıblar. Bu yaşayış da ölür. Şəxsən mən pensionerim. Mənim heç belə o dərmanımın pulu da ölür. Nəinki elə başqa şeylər. Pensiyaları kəsirlər. Nə veriblər cəmaata indi pensiya kəsirlər. Yaşayış həddi gəlib nola çatıb. Bu yaşayış da ölür, bu sürünməkdir. Bilmirsən, bahalığın ucubatından nə inəyəsən, hara gedəsən, dərdi kimədir? Dərd deməyə adam da tapılmır. Kimə dərdi deyirsən, özü günahkar çıxardırlar. Valla ürək doludur, danışmağa söz çox, deməyə söz çox. Ancaq ki, qulaq asan yox.